Ali Kerim, Ali Kerim'in güzel bir şiiri var. Buyurun. İki sevgi hakkında. Hı-hı. Güzel kız, sen saf susan, iki gelb arzusan. Mense seni sevirem, susuzluğun od vurup köz kimi yandırdığı dodağ su seven kimi. Oysa seni sevir. Rahatça bardaş kurup kebap üstsen serin su pis olmaz diyen kimi. Güzel kız sen ışıksan, yurduma yaraşıksan. Mense seni sevirem, iğnenin ucu boyda ışığa hesret kalan göz ışık seven kimi. Oysa seni sevir. Bir şen mağarda, toyda, ışıklardan yaranmış, yaraşık seven kimi. Danış uzalsın sesin. Ben ki seni sevirem Bakı'dan, Daşkesen'den gelen bir seda kimi. Ses kimi, güdret kimi. Oysa seni sevir. Gizli değil ki seninle, bir otak küncündeki gemli sükunet kimi. Bu ben, bu o, bu da sen. De görək nə deyirsən, amma yaxşı fikir ver bu iki məhəbbətə. Daha heç nə demirəm. Nöqtə, nöqtə və nöqtə. Birinci sevgi. Birinci sevgi. Deyirək, iğnənin ucu boyda, boyda ışığa həsrət qalan göz ışıq kimi mən səni sevirəm. Əgər ərlə arvad ilə bir-birini o sevgi ilə ömürlərin axırına qədər sevsələr, o, mən bir kitabda oxumuşdum, 43 il ömürlərinin 43 ilini bir yerdə yaşayıblar və həmkə də bunlar bir-birinə çox sadiqdirlər, hər yerdə bir yerdə olurlar və bunu aydınlaşdırırlar ki, bunlar həmkə bir-birlərinə şəfqətlə baxıblar, bir-birlərinə yalan danışmayıblar, bir-birlərinə gərək olublar, kömək eləyiblər. Bir-birlərinə güzəşt eləməyi bacarıblar. Mənə elə yaş həyatda insanlar bunu bacarsalar, daha... Çox özür istəyirəm, Nuriyyə xanım. Bu məqamda mən istəməzdim ki, biz ayrılaq. Nadir müəllim, bir dənə də gözəl şiir. Olarmı? Yəni bu av havadan çıxmamaq üçün. Sonra davam edək. Ramiz Rövşənin bir yaxşı şiiri var, Son Görüş. Bu vaxtsız sevgin nəcəri yetdi. Buydu ki sürətimiz. Ya tez, ya da gec. Hərə öz dərdini apardı getdi. Bəs niyə dərdimiz azalmadı heç? Dünya dağılmadı biz ayrılanda. Göylər biraz yağış çilədi ancaq, mən sənə xoşbəxtlik dilədim onda. Sən mənə rahatlıq dilədin ancaq. Rahatlıq dilədin ev eşiğimə, körpəmin beşiğinə, nəvəsi dizinin üstünə çıxan atama, anama da. Bir vaxt səndən qabaq rastıma çıxan, məni səndən alan qadınıma da. İstədim son dəfə bağırsın bağrıma. Dedin nəyə lazım, yox, yaxşı deyil. Ağladın. Dedim ki, kiri, ağlama. Dedin ki, yağışdır. Göz yaşı deyil. Bu görüş sonuncu görüşdü, daha bugün ayrılırıq, deyib gəlmişdim. Bəs niyə mənim də bu ayrılığa ən gözəl donunu giyib gəlmişdim? Bəs nədən o qədər gözəldin onda? İndi bunu necə yozum? Bilmirəm. Bəlkə də son dəfə mənim yadımda qalmaq üçün. Bilmirəm. Bir sevgi yarımçıq qırıldı o gün. Yağış da kəsildi, bulud da getdi. Bir qızla bir kişi ayrıldı o gün. Hərəsi bir yana üst tutdu getdi. O qızdan gözəli tapılmaz daha. Daha o kişidən yedi yoxdur, amma bu dünyada xoşbəxt olmağa daha heç birinin ümidi yoxdur. Çox sağ olun, Nadir bəy. Hər zaman mən
Qəhərləndim. Çox sağ olun Ramiz Rövşənə deyəyik. Əlbəttə ki, böyük şairimizə. Bizim sevimli şairimiz. Əlbəttə ki, bir şey demək istəyirəm.